Bir çanta dolu mandal size hediye vereceğim. Bu cuma gününün galibi kim olsa bir çanta dolu hediye. Çanta da ne çanta bak. Özünüz için bak asın dünyanın her yerine gezin. Mandal sizin üreğinizin düz arka tarafında dursun. Arkanız da yalnız mandal olsa hiçbir zaman ne mühendislerde problem olar, ne de insan özünde problem olar. Ne de özdeki USB yeri. Görürsünüz bak USB'ni buradan koşursan. Serden hatta bak buradan zaryatka yığmak için şunuru. Yani özel bir çantadır. Bak sizin nezarınıza çatdırım. Çanta dolunda, çantanın içerisinde de neler hediye vereceğim. Bakın, gözelliğe bakın. Mando niye öndədir? Her zaman önde ol deyirik. El bile sözün mənası var. Həmişə önde olmanın səbəbi bol hediyeleridir. Mühərin içərisində olan yağların yüksək keyfiyyətidir. Yanacaqlara qatılan qatqılarımızın yüksək keyfiyyətidir. Yəni bunlar görə Manol həmişə öndə ol demişik və öndə olmağın da səbəbində sübut eləyir Manol ki, gör çantanın içinə nələr atır və sizə nələr verir. Bak bir dənə power bank. İstəyirsiniz? İstəyirsiniz mi? Mən gözüm üstə. Niyə də olmasın? Bir dənə power bank. Bir dənə sizə termos. Övladınız için, Allah evladı olmayanları da kismet eləsin. Övladınız için çantasına koyursunuz, apar termosu içerisinde geçecek. Ne töksün içine, çayını töksün çayını, alma şirəsi desən alma şirəsi, nar şirəsi desən nar şirəsi. Bak bir dənə də termos verir bunun içerisinde. Necədir? Bak, ne kadar yerleşsə bak sizə hədiyə vereceğim. Ne kadar çantanın içi tutsa sizə hədiyə vereceğim. Ondan sonra ne versin sizə hədiyə? Manolundan sonra sizə ne hədiyə versin? Baxın, 99-39 mühərizin təzyiqini artıran, özünün təzyiqini artıran bir şey verə bilmirəm ama mühərizin təzyiqini artıran bir dənə 99-39, yəqin tanış gəlir bu sizə. Bir dənə də bundan verir. Qoy qəşək yığım ki, çox tutsun da. Qoy qəşək yığım çox tutsun. Ondan sonra sizə nə verir? Sizə verir dizel ester. Dizel ester. Bak, dizel sürənlər üçün dizel verir. Benzin sürənlər üçün də benzin. Bak ikisindən biri, dizel sürənlərə dizel vermək olar, benzin sürənlərə də benzin vermək olar. Amma mən yenə də benzinə, benzin deyirəm, yaxşı. Bir dənə benzin, qoy-qaşaq yığım ki, çox susun. Bir dənə benzin, ondan sonra bir dənə nə, bak bir dənə nə, bak gedə görə hələ, mən özümün mağazasında, yox bu qurşuan sizə vermirəm, özümün də. Görüm sizə nə verə bilərəm. Buradan verə bilərəm, buradan verə bilərəm sizə, mən özümə, bak bir dənə təkəri. Təkər diskləri təmizləmək üçün 99.75. Bak bunu da mən verirəm. Bir dənə nə veririk? Bir dənə nə veririk? Kerama ester. Baba, bu bir sizdə nədir? Bu həyatın bir anıdır. 99.20, 98.29. Çox gözəl bir qatqıdır. Mühərin ən uzun ömürlüyünə səbəb olan məhz bu kerama esterdir. Elə yığım ki, yeri olsun. Bə sizə çox hədiyə vermək istəyirək bu manol. Bak bu belə. Bak bunu da qoyuram bura. Burasına. Ondan sonra bir dənə də nə hədiyə verim? Cümə gününə özəl olaraq bu hədiyələrin hamısı sizin olacaq. Bir dənə də nə götürüm sizə? Bir dənə də buradan 10-40-a bax, bir dənə də yağ 75-01. Özü də bilirsiniz bu kodlaşmanı. Baxın, bax, bir dənə də yağ qoyuram bunun yanına. Bu da sizin olsun. Manolun bu hədiyəsini heç bir zaman unutmayacaqsınız. Bütün evdə nələr varsa, hətta ailə üzvləri ilə bir yerə gedirsinizsə, uşağı qorumaq istəyirsinizsə, sizə bir dənə də manolun bu şəmsiyəsindən bir dənəsini verəcəm ki, bu da sizin olsun. Baxın, açım. Açım, siz də baxın buna. Baxın, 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 baxın. Bax, bu da manolun şəmsiyəsi. Bunu da üzərinizdə tutursunuz. Heç bir zaman sizin avtomobilinizə də heç bir maniyə yaxınlaşa bilməz. Hətta sizin özünüzün başına da yağış yağa bilməz. Daim olaraq sizi qoruyan məhz Manoldur. Sizi düşünən Manol. Manol hər yerdə ol, ürəklərdə ol. Bu qədər hədiyələr məhz bu cümə günü bizim qalibimizə hədiyə veriləcək. Xeyirli uğurlu olsun. Manol hər zaman hər yerdə ol, ürəklərdə ol, bizimlə ol. Bizim Ramal bəy gördü ki, zəng eləmişdi ki, gördü ki, o boyda hədiyələri Manol verirsə, dedi ki, mən nəyə görə verməməliyəm? Çünki bunlar da bizim Ramal Abdullayev, bizim Xəzərin sahili verişinin aparıcısı tərəfindən də həmin o çantanı, Manol çantası, bax, qoymuşam ora, məhz kim qalib olacaq, onu gözləyir. Bir dənə sahil ustanın, bax, avtomobildən asmaq üçün hədiyəsini, bir dənəsində
Hardan istəyirsiniz orada. İki avtomobiliniz varsa o birisini asın. İki dənə Salistuanın belə askısı hədiyə və bir də Bakı Əyləc Mərkəzinin baxın belə bir dənə iki dənə belə bir hədiyəsi. Bax bu da Ramal Abdullayev tərəfindən. Yəni inanın ki Manoldan çox sizə hədiyəni məhz Ramal verdi. Yəni bunu unutmayın ha. Ramaldan bu qədər hədiyəni çıxartmaq böyük bir şeydir. Eşq olsun Manola. Hər zaman hər kəsin avtomobilində, ürəyində, qəlbində ol.